Saatlı sakinlerine hoş haberimiz var. Rayon arasında yeni otel istifadeye verilip. Allah sizi korusun. Saatlı ve ətraf rayon sakinlerinin eləcə də rayona gələn qonaqların xidmətinə verilən yerləşdiyi rayonla eyni adı daşıyan Saatlı Otelinin açılışı olub. 4 mərtəbədən ibarət olan oteldə 30 yataq otağı mövcuddur. Onlardan 15-i tək, digər 15-i isə qoşa çarpaylıdır. Müasir avadanlıq, istilik və soyuq split sistemi ilə təchiz edilən otel eyni zamanda 60-dan çox qonağı qəbul etmək gücündədir. Yeni tikilən oteldə müxtəlif vakansiyalar üzrə hazırda 20 iş yeri açılıb. Bizim otelimizdə 30 nömrə mövcuddur. 60 qonaq qəbul etməyə imkanımız vardı. Dövlət səviyyəli bütün tədbirlərdə qonaqlarımız, qonaqlar gəlsə, onu da yerləşdirməyə imkanımız vardır. Bütün qonaqları yüksək səviyyədə qarşılamağa hazırıq, imkanımız vardır. Qarşıdan COVID-19 gəlir, xarici qonaqlar da qəbul etməyə imkanımız vardır. Qarşıdakı zamanlarda işçi sayının 35-40'a çatırılacağı gözlənilir. Otaqlar səliqəli, qiymətlər isə münasibdir. Saatlıda harada qalacağım deyə düşünməyin. Gəlin xidmətlərdən yararlanın.